3 il öncə Ermənistan Silahlı Qüvvələrinin Azərbaycana qarşı növbəti təxribatı zamanı başlayan vətən müharibəsində şəhid olanların əziz xatirəsi Naftalanda da yad edilib. Uzun illər düşmən tapdağı altında olan torpaqlarımızı yağı düşməndən azad edərkən canından keçən vətən oğulları şəhidlərin xatirəsinə ehtiram əlaməti olaraq ucaldılan memorial xatirə kompleksini ziyarətlə anılıb. Tədbirdə iştirak edən Şəhər İcra Hakimiyyətinin başçısı Vüqar Novruzov, hüquq mühafizə orqanlarının və təşkilatlarının rəhbərləri, şəhid ailələri, qazilər, ziyalılar, şəhər ictimaiyyəti nümayəndələri kompleksin qarşısına gül dəstələri düzüblər. Vətən müharibəsinin təntənəsi təkcə işğal altındakı torpaqların yağı düşməndən qurtuluşu deyil, eyni zamanda Azərbaycan xalqının milli kimliyinin nə qədər yüksək olduğunun bütün dünyaya nümayişidir. Anım günündə Naftalanda ağac əkmə aksiyası keçirilib. Şəhər ərazisində qəhrəmancasına döyüşmüş, ölkəmizin ərazi bütövlüyü yolunda canlarını fəda etmiş şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edilib.